7 aprel 2018-ci il tarixdə Almaniyanın Düsseldorf şəhərində Avropost qəzetinin ofisində Leqat İnteqrasiya Mərkəzi və Avropost qəzetinin təşkilatçılığı ilə Avropada yaşayan bir qrup soydaşımız tərəfindən hazırlanmış Təqib Sərhəd Tanımır adlı hesabatın ilkin variantının təqdimatı və müzakirəsi keçirilib. Tədbiri Avropost qəzetinin baş redaktoru Anar Orucov açaraq hesabatın əhəmiyyəti haqqında məlumat verib. Əlövsət Əliyev hesabatın müəllifləri haqqında məlumat verdikdən sonra hesabatın müzakirəsi keçirilib. Hesabatın hazırlanmasında iştirak edən Rüzgar Mövsüm, Röyal Rəfiliyə, Həbib Kərimov, Qabil Əliyev, Azər Abbasov, İlqar Altay, Əli Həsən Əliyevin hazırladıqları bölmələrin təqdimatından sonra müzakirələr keçirilib. Müzakirələrdə Elnur Məcidli, Tural Sadıqlı, Tural Həsənzadə, Elçin Abdullayev, Tural İsmiyev və başqaları iştirak etdilər. Hesabatın hazırlanması zamanı ictimai fəallardan, jurnalistlərdən, bloggerlərdən, vəkillərdən, hüquq müdafiəçiləri və siyasi partiya təmsilçilərindən müsahibələr alınmış, əsasən son 3 ildə mətbuatda dərc olunan yazıların, televiziya verilişlərinin və video sujetlərin monitorinqə aparılmışdı. Və indi bugün bunu biz müzakirə çıxartmaq istəyirik öz aramızda. Həm də bilək ki, hesabatda ümumiyyətlə nələr, ilk hesabatlar həmişə ilk görülən işlərin adətən müsbət tərəfi odur ki, bir başlanğıcdır, mənfi tərəfi odur ki, bir xeyli nöqsanları da ola bilir. Ona görə bunu biz sizinlə müzakirə eləmək istəyirik ki, doğrudan bu hesabat həqiqətli Azərbaycanda tam əks etdirə bilir və yaxud da qismən əks etdirə bilir və nələr çatmır, nələri bundan sonra daha çox əlavə eləmək olar ki, gerçəkliyə daha yaxın vəziyyəti analiz edib ortaya qoya bilər. Ümumiyyətlə, bu hesabatın hazırlanmasını mən Əlövsət müəllimə çox təşəkkür edirəm, çünki ideya təşəbbüs ona məxsusdur. Çox vacibliyi odur ki, yazılı bir sənəd olaraq ortaya çıxacaqdır. Hesabat müəllifləri hesab eləyir ki, xaricdə məskunlaşan vətəndaş cəmiyyəti təmsilçilərinin bir araya gəlməsi, ölkədə baş verənlərə xaricdən bu və ya digər formada etirazlar edilməsi ilə bağlı 2016-2017-ci illərdə xüsusi canlanma hiss olunmaqdadır. Xüsusilə xaricdə yaşayanlar tərəfindən təsis edilən müstəqil kütləvi informasiya vasitələrinin, xəbər portallarının, bloggerlərin, ictimai təşkilatların, habelə siyasi partiya nümayəndələrinin cəmiyyətə təsiri artmaqda davam edir. Hakimiyyət tərəfindən 50-dən çox kütləvi informasiya vasitəsi hər gün xaricdə olan fəalların əleyhinə yazılar çap edir. Və təbii ki, bundan sui-istifadə halları da mövcuddur. Sui-istifadə halları nə ilə bağlıdır? Məsələn, Avropada qaçqın statusunu almaq üçün müraciət edənlərin 70%-dən çoxuna rədd cavabı verilir. Və əksəriyyətinin cavabında da göstərilir ki, təqdim olunan sənədlər saxtadır. Hətta bu yaxınlarda mən bir məhkəmə qərarı ilə tanış oldum, o məhkəmə qərarında yazılıb ki, Almaniyadan qaçqın statusu üçün müraciət edənlərin böyük əksəriyyəti Hollandiyada saxtalaşdırılmış sənədlərdən gətirib burada istifadə edirlər və ona görə də bunlara kütləvi surətdə rədd cavabı verilməlidir. Bundan başqa ölkədə fəaliyyətini davam etdirən bütün televiziyalar və radiolar bu fəaliyyətə cəlb olunmuşdur. Xaricdə yaşayan fəalların gözdən salınması üçün son 6 ayda ölkə daxilində və xaricdə hakimiyyət tərəfindən ondan çox dəyirmi masa keçirilmişdi.